Qiyamətin günündə Fatimə-i Zəhra məhşərə belə gələcək ki, belə halətdə gələcək ki, fəqət yeganə şəxs olaraq ki, yeganə şəxs olacaq ki, səvarı olacaq. Yəni, dələnin üstündə olacaq. Heç kim qiyamət günündə miniyin üstündə olmayacaq. Allah bir məqam verir Fatimə-i Zəhraya, fəqət ona icazə verəcək. Qiyamətin günündə məhşərə dəvənin üstündə daxil olacaq. Bir halətdə daxil olacaq ki, bir tərəfində Mikail əleyhissalam, o birisi tərəfində isə Cəbrail əleyhissalam. Qabaqda Əmir-əl-Müminin Əli ibn Əbi Talib, yanda isə İmam Həsənlə İmam Hüseyn olacaq. Və bir nida gələcək ki, ey məhşər əhli, başınızı sağız aşağıya. Başınızı sağız aşağıya Fatimə-i Zəhra gəlir. Deyir, hamısı məhşər, ucu-bucağı bilinməyən yer, ucu-bucağı bilinməyən yer deyir, hamısı başını salacaq aşağıya. Xanım Fatimə-i Zəhra gəlib keçəcək və beyişdə daxil olanda bu ayələri tilavət edəcək. Fatir surəsini, Əlhamdülillahi, izhəb, ənna, حسنا إن ربنا لغفور شكور حقيقةً o Allah-ı ki bizlərə vədə vermişdi o vədə ki vermişdi bizlərə حقيقةً o Allah vədəsinə əməl eləyəndir vədə xilaf döyür və daxil olacaq deyilmişdir. Baxız, Fatimə-i Zəhra barəsində çox xətiblər söhbət edirlər. Çoxunuz bilirsiniz, işitmişsiniz. Fatimə-i Zəhranın şəni, Fatimə-i Zəhranın zikri, Fatimə-i Zəhranın zikri nəql edirlər ki, hələ Allah təbarək və taala zikirlərin ən yaxşısıdır. Yəni, ondan o yana zikir yoxdur. Buyururlar ki, Cənab-ı Cəbrail nazil oldu. Dedi, yəndən Resulullah. Allah təbarək və taala xanına bir hədiyyə vermək istəyir. Nə istəyir? Xanım heç nə istəmədi. Cəbrail getdi, gəldi. Hanım dedi, heç nə istəmirəm Allahdan. Bir içində getdi, gəldi. Dedi, yox, Allah buyurur ki, hətmən bir şey istəyir. Hanım heç nə istəmədi özü üçün. Dedi ki, pərvərdiqa aralarına, bunu istəyirəm ki, qiyamətin günündə şiyələrə şəfaət eləsin. Allah da vədə verir ki, qiyamətin günündə şiyələrə şəfaət edəcək. Allahın da bir hədiyyəsi oldu ona. Fatimə-i Zəhranın zikrini keçiririk hər namazdan sonra. İmam Cəfər Sadıq əleyhissalamdan da rivayət ağa buyurur ki, hər kəs namaz qılıb namazını tamamlayandan sonra sağa və sola dönməyən işdən qabaq Fatimə-i Zəhranın zikrini eləsə, onun namazı qəbul olunmuş namazlardan var. Və buyurdu ki, bu zikri Cənab-ı Cəbrail gəldi hədiyyə edədi. Dedi, Allah buyurur ki, bunu neyir? Hədiyyə edir. Bu zikri. 34 kərəm Allahu Əkbər, 33 gələn Əlhamdülillah və 33 gələn də Subhanallah. Bu bir dövrə zikir, Fatimə-i Zəhranın zikri kimi məşğuldur.
Ve buyurdu ki Cenab-ı Cebrail ki, Allah buyurur ki, eğer bu zikirden güzel, savablı bir zikir olsaydı, Allah onu hediye ediyordu Fatıma'ya. Bundan en üstün zikir yoktu. Bu zikirlerin en üstünüdür. Onu ki, buyururlar ki, hatta İmam Sadık Aleyhisselam buyurur ki, eğer o türbetle olsa, o türbetle olsa, biraz da ne olar, onun savabı çok olar. Fatıma-i Zehra hakkında o söhbetlere gelmiyorlar. Bu 18 yıl ömründe, hanımın ömründe çok şeyler olur ama az ömründe 18 yıl. Ama 18 yılın 9 yılını Ali'nin evinde ve 9 yılını ise Peygamber Ekrem'in ben bir olmuş ehvala danışım, söhbetime fethi edeceğim. Aziz Seyyidimin Mehdi Ağabey'e de söz vereceğim inşallah. O da söhbet edecek. Çok yoldan sizlerden olmuş ehvalattı. Olmuş ehvalattı bu. Bunu söhbet edir, bunun hatiplerinden biri, söhbet edeyenlerinden biri. Demen Tehran'da 10 il 10 gün Muharrem'deki Muharrem'in birinci gününde 10. gününde minbere gidiyor. 3 şahsın evinde. Her günde söhbetinden sonra doza okuyordu. Bilmirəm 7. gün idi, 8. gün idi. Ev gezdi dedi ki, mənə ki Fatıma-i Zəhradan Ehyam-ı Fatıma'ya dönüyor. Ben Fatıma-i Zehra'dan Hamsi İmam Hüseyin'dan okuyordum. Dedi, yok, sana deyirəm Fatıma-i Zehra'dan okuyordum. Dedi, hoşçakalın. Fatıma-i Zehra'dan okuyordum. Dedi, bir sözünü. Üstünden bir neçə gün keçenden sonra bir meclise davet olunmuştu. Bu hatip söhbetiyle. Bir məclisə dəvət olunmuşdum, gördüm ki, o məclis ki 10 gün məhərrəmliyidə gedirdiyim, o məclisin yeyisi də gəldi orada, gəldi oturdu yanımda mən. Ehsan süfrəsi yoxdur. Deyir, dedim ona ki, aha, bir neçə gün bundan baba, söz mənə düz ki, Fatıma-i Zəhradan oxuyam. Dedi, onun illəti var. Belə də Muharrem ayıdır. İmam Hüseyin Ağadan, Əli Əkbərdən, Əbəl Fəzlədən, Əbbasdan oxuyurdur. Amma mən söz vermişəm özümə ki, bu məclisləri bir gündə də Fatıma-i Zəhraya dinləyən həsr edir, rozasına həsr edir. Onun da illəti budur ki, İlləti budur ki, mənim neçə illərdir övladım olmurdu. Və Allah təbarik və taala mənə bir qız övladı verdi. Bu qız övladı böyüdü, gəldi çıxdı 7-8 yaşına, biraz da şirin vaxtı. Mənim də imkanım var. Deyir bir günləri işdəydi, xanımım zəng elədi mənə, dedi, əgər axırıncı kərəm istəyirsən, övladını görəsən, gəlir mən. Ay xanım, nə danışarsan, nə deyirsən, deyir, aboy verdi, ələyağımı itirdim mən, deyir. Mən ələyağımı itirdim, nə olub görəsən? Hey zəng vururam, cavab vermir, çağırır telefon, cavab vermir. Dedim, görəsən nə olub, gəldim. Gəldim evə, gördüm ki, uşaq uzanır. Nə olub buna? Dedim, pul alır. Pəncərəsində. Pul belə alır ki, uşaq nəfəs ala bilir, asta-asta nəfəs ala bilir. Getirdim bunu,
düz doktora, doktor ora, on başkasına mərifə elədi. Getdim, çıxdım professora, dedi ki, pislik döyür. Bu, pulu çıxarmayın, dedi, pulu çıxarmayın. Dedi, yox, gedib ilişib, ses tellərində bu ilişib. O pul gedib, balaca hava çıxır, hava nəfəs ağır nəfəs alır. Bəs bunu ancaq biz eləyə bilərik. Bizim irtibatımız var, biz xəstə olanda göndəririk Fransaya. Deyir, o saat deyir ki, dedim göndəririz, imkan var. Deyir, getdi, uşağı getirdim, getdi. Getdilər, baxdılar, təzədən yenə də dedilər ki, bəli. Amma biz operasiya eləyərik, o pulu oradan çıxardarıq. Amma bir iş var burada. Sonra bu danışa bilməyəcək. Bu uşaq danışa bilməyəcək. Çünki ses tellərini biz yaralayacaq. Ola bilər uşaq danışmış. Dedim ki, pənən Allaha eləyibiz. Deyir, bu vaxtı məni çıxartdılar. Uşağa hər şey görülüb, hazır, doktorlar. Narkoz verilcək, çıxartdılar mənbari. Çıxardanda deyib, bilmədim hansı səmtiydi. Özüm üçün dedim, bu qiblə olar inşallah. Deyib, üzümü tutdum qibləyə sahib. Başladım Peyğəmbər əkrəmə yalvarmağa. Dedim, yəbnə Rəsulullah, sənin bir qızın var idi. Çox istəyirdim qız bir. Mənim də gözümün ağı, qarası, bir dənə oğul evladım var, o da ki, nədir, qız evladıdır. Mən də bunu çox istəyirəm. Sən necə Peyğəmbər, ya nə Rəsulillah, necə ki, sən necə ki, qızımı çox istəyirdin, mən də qızımı çox istəyirəm. Əlindən alma mənim bunu. Deyir, başladı yalvarmağa. Deyir, o da dediyim Fatımey Zəhraya, mən sünni məzhəbdir ya, sünni məzhəbdir. Deyir ki, yalvardım Peyğəmbər Əkrəmə. Xanım Fatımey Zəhraya an verdi. Deyir, bir də gördüm ki, doktor çıxır bayra, belə həyəcanlı çıxır bayra. Dedim, nə olub doktor? Dedim, mən hələ belə bir şey görməmişəm. Axı, nə olub ay doktor? Dedim, mən söstüralar da bir-bir çıxdılar bayra, heç nə. Axı, nə olub girdim içəriyə, gördüm ki, yox, hələm qızımı operasiya eləməyiblər bunlar. Hələ qızı övladımı operasiya eləməyiblər. Nə olub, nə olub? Deyir, gördüm qızım iğnəni vurublar buna, amma özündən getməyib. Gördüm qızım ayıldı, başladı ağlamağa. Dedi, atacam, bir xanım gəlmişdi. O xanım dedi ki mənə, dedi, atova diginən ki, o bilməz mən Peyğəmbər məni nə qədər istəyir və mən Peyğəmbəri nə qədər istəyirəm. Atom bilməz onu. Amma mən sənə şəfa verəcəm. Deyir, kürəyimdən bir dənə balaca vurdu mənə, deyir, kürəyimdən, deyir, pulu attım bayram. İstər istəməz, mən o pulu attım bayra. Mən ki pulu atanda bayra, doktorlar təəccüb qaldılar. Uşaq uzanıb, uzanan halətində pulu attı bayra. Dedi, ata o kimiydi? Dedi, qızım Peyğəmbərin qızı idi. Bizim İslam Peyğəmbəri ən sevindi. Övladı olub.
Fatıma-i Zəhra der, o gündən bu günə qədər İslam dininin şiyəliyi qəbul elədi və şiyəliyi qəbul eləyəndən sonra hər il İmam Hüseyn ağa üçün məclis verirəm və bu məclisin günlərindən birində də neynirəm? Mən Fatıma-i Zəhranın rozasını oxudurum. İmam Cəfər Sadıq əleyhissalamdan da rivayət İbn Əbbas nəql edir. İbn Əbbasdan deyil, İbn Əbbas İmam Cəfər Sadıq da ondan sonra İmam Rıza ağadan soruşurlar, bu ayənin təfsiri barəsində soruşurlar ondan ki, Yəbnə Rəsulillah, Mərəcəl bəhreyni yəltəqiyan, Əl-Rəhman surəsini. Soruşurlar ondan ki, ağa bu ayə barəsində, bu ayə nədir? Murad, məqsəd dəryadan ki, Mərəcəl bəhreyn, o bəhir dərya kimdir, kimə bənzədir, kimdir? İmam Rıza ağa buyurur ki, o Mərəcəl bəhreyni yəltəqiyan iki dəryadır, dənizdir, birləşir. O Həzrəti Əlinə Fatımədir. O Həzrəti Əlinə Fatımədir.